Goranboy şəhərində ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib, qəza şəhərin mərkəzində qeydə alınıb. Belə ki, Vaz markalı minik avtomobili yolu keçmək istəyən 6 yaşlı Ayaz Salahovu vurub. Hadisəni törədən sürücü ağır xəsarət alan az yaşlını Goranboy rayon mərkəzi xəstəxanasına çatdırıb. Lakin az yaşlının həyatını xilas etmək mümkün olmayıb. Hadisənin təfərrüatı araşdırılır.